İnşallah 100 yaşın qeyd eləyəsən. Allah aləmlə, sevdiklərinlə, dostlarınla, tanışlarınla Allah səni nətər deyimi xoşbəxt eləsin. Allah sağ çalsın. Allah sənə o gün olsun ki, ən böyük arzuları çatdırsın. Sən bu yerdə oğlun oldu. Çaxsın. İstirəmamdan. O gün olsun, onun boyunda yığışaq ilə ad günü qarşı qeydir. Çaxsın. Gəlmişəm, bir sənə xeyən üstünə gəlmişəm. Bu gün olduruz gəlmişəm. Allah gəlmiş sağlasın səndə. O gün ən istədiyim həyatda bir dənə can sağlığı var. Bir dənə can sağlığı. Can sağlığı var da iş də var, pul da var, can da var, güc də var. Mehman olasın bizi, bu yüzden bu şekilde sizlere hazır alır, bizden şerifler sizlere. İnşallah da kısmatları bizi alalım. Oh,